Quru göz sindromundan əziyyət çəkən xəstələrə kömək etmək üçün Beaver Visitech həkimlərə effektiv həll təklif edir. Parasol plaqlar. Parasol plaqının unikal və patentləşdirilmiş dizaynı sürətli və asan yerləşdirmə imkanı yaradır. Prosedur ağrısız olsa da, göz qırpma refleksini azaltmaq üçün əvvəlcə hər gözə yerli anestezik damcı tətbiq etmək tövsiyə olunur. Inserter qablaşdırmadan çıxarıldıqdan sonra onu əlinizdə saxlayın və işarə barmağınızı düymənin üzərinə yerləşdirin. Adətən yarıq lampanın köməyi ilə aparılan prosedur zamanı punktum yüngül şəkildə irəli yönləndirilir və alət düzgün mövqeyə gətirilir. Yavaş təzyiq göstərərək plaqu kanala daxil edin və göz qapağı kənarı ilə bir səviyyədə olana qədər itələyin. Daha sonra düyməni sıxın və inserteri yavaşca geri çəkin. Sonda isə parasolun düzgün yerləşdiyini yoxlayın. Parasolun konusvari ucu yerləşdirmə zamanı daralır. Daha sonra genişlənərək individual uyğunlaşma təmin edir. Onun yüksək retensiya göstəricisi 216 gözü əhatə edən araşdırmada təsdiqlənmişdi. 92% saxlama dərəcəsi bazardakı digər bütün plaqlardan daha yüksəkdir. Daimi yerləşdirmə üçün nəzərdə tutulsa da, parasol forceps ilə asanlıqla çıxarıla bilər. Ucluğun altından tutun, yuxarı təzyiq tətbiq edin, kök hissə uzanacaq və ucu tərs çevrilərək tez çıxmağa imkan verəcək. Azərbaycandakı rəsmi distribyutoru Retina Lab şirkətidir.